Rusiya Sühməramlı kontingentinin bir hissəsini Qarabağdan çıxardığı iddia olunur. Bu barədə sosial şəbəkələrdə videolar yayılıb. Belə ki, martın 9-unda səhər saatlarında çəkildiyi iddia olunan kadrlarda Sühməramlı kontingentin texnika və şəxsi heyətin Laçın dəhlizində hərəkəti müşahidə olunur. Söz gedən kolonun Ukraynaya göndərilmək üçün hərəkət etdiyi iddia olunur. Ümumiyyətlə, Rusiya ordusunun Ukrayna ilə müharibədə Qarabağdakı sühməramlılarına həqiqətən ehtiyac yaranıb. Rusiya prezidenti Vladimir Putin 8 mart qabağı öz çıxışlarından birində demişdi ki, biz oraya heç bir həqiqi hərbi xidmətdə olan əskər göndərmirik. Yəni gənc əskər göndərmirik. Orada döyüşənlər ancaq peşəkarlardır. Və bizim ora o əskərləri göndərməyə fikrimiz yoxdur. Rusiyanın sülhməramlıları, onlar burada sülhməramlıdır. Ona görə ki, onların missiyası sülhməramlıdır. Onlar hərbiçidir, onlar əskərdir. Və hərənin öz peşəsi var. Və hər halda müharibə aparan bir devlətdə əlbəttə həmişə peşəkarlara ehtiyac var. Onların yerinə həqiqi hərbi xidmətdə gənc əskərlərin gətirilməsinin məntiqi ondan ibarətdir ki, burada təhlükəsizlik yerdir və müharibəyə göndərilən insanlar yenə də peşəkarlardır. Və Ali Başkomandan kimi Rusiya Silahlı Qüvvələrin Putin nətərdələr artıq bunu səsləndirib, Müdafiə Nazirliyi üçün bu bir tapşırıq kimi qəbul etmək lazımdır. Başqa bir versiyada isə hərbiçilərin bir hissəsinin Ermənistanın Gümrü şəhərindəki 102-ci bazaya köçürüldüyü deyilir.